Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Fecirden sonra keçtiğimiz dersler kardeşler devam edilir Allah-u Teala'nın izniyle. Bugünkü dersimiz Allah-u Teala'nın izniyle yayılmış en meşhur hastalık hakkında olacak. O da sehirbazlıkla ilgili. Sehirbazlık çok növləri var. Bir çox növlərə bölünür. Cadukarlıq sehirbazlığa daxildir. Falçılıq sehirbazlığa daxildir. Kahinlik sehirbazlığa daxildir. Bunların hamısı oxşar mənalı sözlərdir. İndi biraz zaman-zaman içində cəmaat bu kəlmələrdən iyrənib deyə, bu kəlmələri eşitmək istəmir deyə, bunları fırıldaq şəxsiyyətlər olaraq tanıyır deyə, buna bir yeni ad qoyublar müasir əsrdə ki, güya bu yeni şeydir, amma əsl mənada yeni şey deyil. Onun yeni adını qoyublar ekstrasens. Yəni, artıq güc. Ekstrasens. Bəziləri bunu artıq özlərinə bir mihnə tutublar, bir vəzifə tutublar. Güya bunlar ruhi həkimlərdir. Mənəvi, müalicə edən həkimlər və ixtisas sahibləridir. İnsanları dərddən, bəladan, kədərdən, qəmdən qoruyurlar. Bu sadəcə aldatmadan başqa, hilədən başqa bir şey deyil. O ekstrasens deyilən şəxsiyyətlər sehirbazdan ibarət olan kimsələrdir. Və üstəlik də qardaşlar, əvvəlki sehirbazlar çox hiləkar olardı. Yəni, şəri elmləri öyrənərlərdi. Şəri elmləri ki, qarşılarına gələn müştərilərini, onlarla qarşılaşan, onlara gələn müştərilərini aldata bilsinlər ki, güya bunlar dindarlardır. Güya bunlar onlara şəriət işığı ilə baxır. Şəriət işığı ilə baxır. Şəriət nuru ilə baxır. Onlara danışarlardı bəzi əməllərin fəzilətlərindən, Qurandan, hədistən və hətta yanlarında dəstəməz alıb namaz da qılarlardı ki, onlara inandırsınlar ki, bunlar sehirbaz deyil, bunlar Allah adamlarıdır, yəni bunlar övliyalardır, bunlar salih insanlardır və bunların duası sayəsində o insanlar şəfa tapır. Amma indikilər müsibətdir. Çox insanlar elmdə inkişaf elədiyini, nə bilim, öz görürsən professordur, görürsən həkimdir, mühəndisdir, nə bilim, müəllimdir, böyük vəzifəsi və dünyavi elmi var. Amma aldanır o ekstrasens adını daşıyanlara. Bugünkü təcrübəli yer oradır ki, bugün ekstrasens adını daşıyanlar çox cahildir, həddindən artıq. Hətta onların əxlaqı belə deyək, əxlaqı belə, hətta belə ən savadsız adam olsa belə, onların geyinişindən belə hiss edir ki, bunlar çox fırıldaqlardır. Çoxsunda belə çox kişi tayfası olan ekstrasenslərdə müasir dövrdəkiləri əgər diqqət yetirsəniz, görərsiniz onlarda hətta şəxsiyyət belə kişinin şəxsiyyəti deyil. Qadın kimi hərəkətləri var. Saçlarını darama formaları, saçlarını kəstirmə formaları, geyiniş formaları, danışanda belə əzilib-büzülüb qadın kimi hərəkət edərək danışma formaları. Kişilik xarakterlərində problem var. Müasir ekstrasens adıyla medialara çıxanların. Bəziləri elə başlayanda cəmaatı yatızdırmaq üçün, cəmaatın gözünü örtmək üçün, gözünə pərdə çəkmək üçün başlayır Quranın adını ağzına almağa. Quranın adını dilinə gətirmək. Quran-ı Kərim, Quran-ı Kərim, nə bilim, Muhammed sallallahu aleyhi və səlləm. Bəziləri istifadə eləyir əhl-i beytin sevgisindən,
Həsən, Hüseyn, Əhl-i Beyt vesaire kimi. Güya bunlar dindarlardır. Əksəriyyəti namaz, gündə neçə namaz qılınır, hər namaz neçə rəkatdır bilmir. Əksəriyyəti heç Quran-ı Kerimdən ayət tanımır. Əksəriyyəti heç Rasulullah sallallahu aleyhi ve sellemin hədislərini toplayan heç kitabların adını bilmir. Çoxsu da artistdirlər onlar. Artist. Bəzilərini YouTube vasitəsilə izləmişəm. Baxırsan ki, hərəkətlər eləyir. Nə bilim, güya buna nəsə belə əli ilə, qolu ilə hərəkət eləyir, gözünü, başını fırlayır, ağzını, burnunu sağa sola çəkir, güya buna vəhiy zadı gəlir. Ona vəhiy gəlir düzdür, amma şeytandan gəlir vəhiy. İblisdən gəlir ona vəhiy. Avam cəmaat ona inanır. Əgər cəmaatda savad olsa bugün, cəmaatda bugün elm olsa, mərifət olsa, o yalancı kəzzəblərə, o dəccallara, o fırıldaqlara inanmazlar. Onların gerçək üzləri bəllidir. Gerçək üzləri bəllidir onların. Lakin savad yoxsulluğu insanları dənizdə boğulana bənzətir. Savad yoxsulluğu insanları dənizdə boğulana bənzədir, qardaşlar. Dənizdə boğulan deyirlər ki, saman da olsa əl atır. Saman bilirsiniz nədir? Saman. Saman suyun üzündə olan ən yüngül şeydir. Yəni, o, sən samandan tutmaqla dənizdən çıxa bilərsən. Ağaç deyil bu. Nə gəmi deyil bu. Samandır sadəcə bir çöp. Bir buğdanın çöpüdür. Adam dənizdə boğulanda hər şeyə ümid bağlayır. Hətta o olsa belə əl atır ki, bəlkə çıxa bilir. Savadsızlıq aynən belədir, qardaşlar. Savadsızlıq belədir. Bir insan savadsız oldusa, mərifət zəifliyi oldusa, hər şeydən mədəd və kömək umur. Xəstələnirlər insanların xəstələndiyi zaman onlara müalicə edənin ehtiyacı var. Kim olsa inanırlar. Məsələn, aparır xəstələri xəstəxanaya, deyirlər ki, bunun psixoloji xəstəliyi var. Psixoloji xəstəliyi var, ruhi xəstəliyi var, bunun fiziki olaraq bir ağrısı xəstəliyi yoxdur. Bəzən onlar da götürürlər belə falçıların, cadukarların, bu seyirbazların yanına aparırlar, hansı gözlərini onlar ekstrasens adlandırırlar və onlar da bunlara 100 cür hoqqadan çıxırlar, 100 cür aldatma, hilələr, pul gək, bugün baxır, nə bilim, güya bu adam vaxtı yoxdur birinci, nə bilim, bu adam məşğuldur, hə, onun üçün vaxt ayırar bu, amma vaxt ayırdığına görə bu qədər pul lazımdır. Birinci belə müqəddimə qoyar, sonra əl çəkə bilməzlər ondan, özünə bağlayar onları. Yəni, daima gedərsən onlara, sanki ona aylıq maaş verirsən. Onun stavkası olur artıq, tez-tez sən bu işə eləməlisən. Və bəzən, qardaşlar, fırıldaqlıq var ortada, bəzən bu ekstrasens deyilən, bu hilə ilə insanları aldatan bu şəxsiyyətlər ola bilsin ki, müəyyən psixoloq həkimləri ilə, müəyyən qeyri-psixoloq həkimləri ilə ittifakda olurlar ki, xəstə gəldiyin zaman gördün, xəstəliyi kəşf edə bilmirsən, fiziki xəstəliyə düçar olmayıb, fiziki xəstəliyi yoxdur, mənə tərəf yönəldi. Gəlir də, cilişi var çövün. Gəlir də ortaq. Yarısı sənin, yarısı mənim. Belə hiləkarlar var. Bəzilər var öz ölkələrində. Öz ölkələrində. Artıq insanlar onu tanıyıb deyə, hilə qura bilmir deyə, başqa ölkələrə gedirlər. Yeni bir hilə qurmağa. Onların əksəriyyəti diqqət edin, qardaşlar. Ekstrasens cildində olan şəklində özlərini belə qələmə verənlər, tanıtanlar əksəriyyəti əxlaq baxımından çox çatışmamazlıqları var. Əxlaqsızlıqlar var onlarda. Yanlarına gələn qadınlarla ola bilsin ki, haram olan təmasda olsunlar. Haram olan əlaqədə olsunlar. Aldatsınlar. Bəziləri din adı ilə, bəziləri əhl-i beyt adı ilə, bəziləri və s. kimi.
Ona görə tövsiyəm nədir? O dəccallara kimsə inanmasın. Qadınları kimsə onlara əmanət etməsin. Onlar törətdiyi fitnələr, əgər bugün ortaya çıxarılsa, cəmaat onları daşqalaq edərək öldürərlər. Onların törətdiyi fitnələrə baxsalar. İnsanlara cinlər təsir edə bilir, qardaşlar. Cadukarlar cinlərlə ittifakda olaraq insanlara zərər verə bilirlər. Allahın izniyle. Lakin bunun yolunu o sehirbazlarda, cadukarlarda, həllini onlarda güdmək, onlardan ummaq bu insanı İslam dairəsindən çıxarda bilər. Çünki bu ekstrasenslər, bu cadukarlar, bu falçılar Allaha küfür etmədikcə şeytan onlara yardım eləmir. Şeytan onlara yardım eləmir. Onlar özlərini Allah adamı kimi tanıtmağa çalışırlar. Güya Allah onları seçibdir, övliyadılar. Bu, nə bilim, bəzilər hətta həcə belə gedir. Həcdə olmuşam deyə. Nəyə görə? Hiləsini insanlara yeritsin deyə. Hiləsini insanlara yeritsin deyə. Bəziləri özünü belə təqdim edir ki, bu din adamıdır. Sən ona diqqət yetirsən, əgər güya ona vəhiy gəlir, yəni, əgər vəhiy gəlmək insanların dininə görə olarsa, onlardan daha savatlı və imanlı adamlara gələr də bu vəhiy. Namazını qılan, orucunu tutan, zəkatını verən, həccə gedən, haramlardan qaçan, halallardan möhkəm yapışan zahid və ibadət əhlinə gələr də bu vəhiy. Nə oldu da onlara gəlmədi? Heç namazın neçə rəkat qılındığını, Qurandan bir aya belə bilməyən, heç dində halal haramdan belə xəbəri olmayan birinə gəldi vəhiy. Necə hökum verməkdir bu? Onlar ilk öncə küfür etmədikcə ekstrasens ola bilməzlər. Allahın şəriətini inkar etmədikcə ekstrasens, cadukar, falçı ola bilməzlər. Çünki bu şərtdir. Mütləq sehirbaz və ekstrasens küfr etməlidir ki, hətta şeytanlar onlara yardım eləsinlər. Onlar görürsən, bəzən yanlarına klient gəlir, müştəri gəlir, deyir ki, bugün vaxtım yoxdur. Bugün gəlmə yenə. Nə üçün? Çünki cinləri ona Deyir ki, vaxt, bugün biz sana kömək elə bilmirik, məşğuluq. Və bəzən də qardaşlar, onlar avam cəmatına ilə aldatırlar, müəyyən şeylər xəbər verirlər cinlər vasitəsilə. Məsələ, sən evin filan yerdədir, evin 3 otaqlıdır, 5 otaqlıdır və yaxud da sən başına filan hadisə gəlib, bunlar cinlər vasitəsilə Onlara xəbər sızdırılır və onlar cinlərin vasitəsilə bunu sana danışırlar. Və bəzilərdə qardaşlar, cinlər onlara kömək eləmədiyi zaman başlayır hilə qurmağa. Nəyə? Məsələ, tutaq ki, səndən görüşəsidir bugün. Sənə deyil, ad familiyan nədir? Hə? Ad familiyan səni öyrənəndən sonra deyir ki, bugün vaxtım yoxdur, bir həftədən sonra gəl. Bu bir həftə ərzində sənin haqqında məlumat toplamağa çalışır. Harada yaşayırsan, internet vasitəsilə, Facebook-a girir, Google-a girir, Twitter-a girir, axtarır ki, sənin haqqında məlumat toplasın. Xüsusən də əgər sən məşhur adamlardansansa, evin haradadır, neçə otaqlıdır, bacın kimdir, qardaşın kimdir, onların adı nədir, hansı işdə işləmişsən və s. kimi ki, səni şoka salsın. Güya sən bilirsən qeybi. Yazıq cəmaat, avam cəmaat, onların hilələrini bilməyən cəmaat düşür onların qurduğu torlara. Rasulullah sallallahu aleyhi ve sellem İmam Buxarinin və Müslimin rivayət etdiyi hədisində buyurur. İctənibu əs-səb'ul mubiqat. 7 həlak edici günahlardan çəkinin. 7 həlak edici insanın həlak olmasına səbəb olan 7 günahdan çəkinin.
Onlardan birinde Peygamber sallallahu aleyhi ve sellem zikredir ki, sehirbazlıq, cadukarlıq, yani ekstrasens olmaq və yaxud da ekstrasensli iddia etmək. Ona göre Resulullah sallallahu aleyhi ve sellemin dövründə bu məsələnin şəriətdə hökmü var idi. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Tirmizinin rivayet ettiği hadiste, Tirmizinin ve Albani hadisin isnadının zayıf olduğunu deyir. Hadis olarak, yani Peygamber sallallahu aleyhi ve sellem'in sözü olarak zayıftır. Lakin sahihtir sahabanın sözü olarak. Yani hadisi imam sahaba Cundub radıyallahu anh rivayet edib. Cundub'un sözü olduğu, onun dediği bu sahihtir. Ama Peygamber sallallahu aleyhi ve sellem deyib diye demek, onda o zaman zayıf olur. Çünkü bu sahih doğru olan odur ki, buna mevkuf deyirlər. Yani sahabanın sözüdür. Hadiste bu eserde gelir ki, Es-sahir, haddü-sahir, darbetun bis-seyf. Sehirbazın şeriyette haddi, hükmü kılınçla öldürülmesidir. Bunu kim öldürebilir? İslam kanunuyla hükmeden hakim. İslam devleti. Şerii mahkeme ile ona bu haddi vacibdir ki İslam mahkemesi etsin. Çünkü onlar törettiği fitne fesat yeryüzünde başka asi insanların törettiği fitne fesatdan kat kat çok olur. Onların bazıları kardeşler aileleri dağıtırlar. Din adıyla, şeriat adıyla, Kur'an adıyla, hadis adıyla, ehli beyti sevmek adıyla insanları uydurarak, insanları yatızdırarak, insanlara belə desək, gözlərinə pərdə çəkərək insanların ailələrini darmadağın eləyirlər. Dostların arasını vururlar. Özlərinə bəzən şahidlər də gətirirlər ki, hə, mənə inanmırsan, filana soruş, filana zəng elə gör, mən onu yaxşı eləmişəm, yoxsa yox. Mən ona, nə bilim, xəstəliyindən qutarmağına səbəb olmuşam, yoxsa yox. Olur, bəzən insanlar nəfsi sıxıntılar keçirir, bəzən insanlar stresdə olurlar, bəzən insanlar sıxıntı, mənəvi sıxıntıları olur. Gəlir ola bilsin ki, yanında bir yüngüllük hiss eləyir. Bir nəsə belə onun törətdiyi bu hilələrdən nəsə hiss eləyir. Bəzən insanların, qardaşlar, müalicəsi üçün sadəcə dəstək verilmək kifayətdir. Deyirlər, həqiqi həkim o həkim deyil ki, yanına gələni birbaşa iğnə vursun, nə bilim, yanına gələn xəstəyə desin ki, a, sən nə gündəsən, sən ölməyə yaxınsan, dəhşət pis gündəsən, Allah qorusun belə olmaqdan. O xəstə elə yarı ölmə çatır. Xəstəliyi onun 10 qat artır, artıq o özünü çox pis hiss eləyir. Amma gerçəkdən xəstə, həqiqi mənada xəstə olsa, zəkalı həkim olsa, həqiqi həkim olsa, ona heç dərman iğnə yazmadan ola bilsin ki, ona elə bir təsəlli verə ki, həkimin özü, o adam artıq elə hiss eləyir ki, onda xəstəlik qalmayır. Bu müşahiddir, qardaş, şahiddir. Yəni, bu şey olan bir hadisədir. Həkimlər, məsələ, baxdığı zaman desə ki, maşallah, əlasan, yaxşılaşmışsan, artıq səndə xəstəlik qalmayıb. Maşallah, sən əvvəlkindən daha yaxşısan, hətta o xəstə olsa belə özünü çox yaxşı hiss eləyir. Bu baxımdan da onlar insanların bu psixolojik problemlərindən istifadə edərək öz hilələrini onlara yeritirlər. Hədis var, qardaşlar. Peyğəmbər sallallahu aleyhi ve sellem ölümündən, vəfatından bir il qabaq Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hər bir, yəni ki, İslamla öz sahabələrinə, xəlifələrinə xüsusən buyurur ki, ölüb vəfatından bir il qabaq, hər bir sehirbaz, cadukar, qadını və kişiyi öldürün. Kimlərə deyir bunu? Sahabələrinə deyir.
Çünkü o vaxtı şəriətlə hökm verilirdi bütün məhkəmələrdə. Sehrbaz qadın və kişi Resulullah sallallahu aleyhi ve sellem buyurur ki, öldürün. Hədisi Ebu Davud rahmehullah rivayet edir Sünen kitabında və Ahmed ibn Hanbel Musnad kitabında Şeyh Albani rahmehullah sahih Sünen Ebu Davud'da hədisin sahih olduğunu deyir. İllər boyu bir-birini sevən ər arvadı ayrılırlar. Ata oğlun arasını vururlar. Qonşu ilə qonşunun arasını vururlar. Qohumların aralarını vururlar. Dostların aralarını vururlar. Ailələr dağılır qardaşlar. Hamısını dünyavi bir mənfəətə görə elirlər. Məsələ, qadınla kişinin arasını vurduqdan sonra ikisi də həll axtarır. Gəlir biri, deyir ki, gəl belə bir iş görginlə ki, mən ərimlə barışım. Hə, sən ərimlə barışmaq istəyirsən, mən pul götürmürəm, belə deyəcək sənə. Hə, mən pul götürmürəm, sadəcə nədir? Nəzir qoy ginə ki, inşallah Allah nəzirin qəbul eləyər və sizin işiniz düzələr. Nəzir nədir? Hə, heç nə burada baxca var, oraya gət bir, iki dənə qoyun bıraq ginə. Gət iki dənə qoyun bıraq. Nə bilim, öydə görür, bal yoxdur, bir bedrə bal gəti ilə, buraya qoy ginə, inşallah keçər, mən pul götürmürəm deyə. Sonra da deyir ki, kasıb küsublar var, onlara hörmət eləmək lazımdır. Sən bura 1000 dolar tutla, mən onları paylayıram. Nədir bu? Bu cəmaatın ağlına gülməkdir bu. Cəmaatı ələ salmaqdır bu. Cəmaatdan özünü artıq tutmaqdır bu. Özünü daha zəkalı görməkdir bu. Ona görə mən tövsiyə edirəm hamıya. Kim xəstələnib, həkimə getsin. Get, həkimə get. Özüvə baxdır. Əgər səndə sehir gördünsə, kəşf olundusa, biz inkar eləmirik. Sehir haqdır. İnsanlara sehir bulaşır. Cadukarlar elə o ekstresenslər vasitəsilə, onlar cinlərlə ittifak edərək bəzi insanlara zərər verirlər. Allahın izni ilə belə olduğu halda qardaşlar, onda o zaman Quran və sünnə ilə bunu müalicə etməlisən. Yəni, şəriətdə olan Quran-ı Kərimin ayələrini oxumaqla və Rasulullah s.ə.v. sünnəsindən varid olan duaları oxumaqla sən onun müalicəsini tapa bilərsən. Bunu ya özün etməlisən, ya da dinində güvənilən, etibarı olan ən dürüst müsəlmana bunu etdirə bilərsən. Əksi təqdirdə gündə bir mod geyən, gündə bir özünü formaya salan ekstrasenslərin yanına getməməlisən. Bəziləri deyir ki, mən demirəm ki, mənim yanıma gəlin. Gəlməsinlər mənim yanıma. Sən artıq etdiyini etmişsən. Sənin yanına zatən normal ağlı başında olan savadlı insanlar gələ bilməz. Ya sənin hiylənə düşmüş, ya beysavad insanlar, ya da gerçəkdən səni tanımayan insanlar gələ bilər sənin yanına. Həqiqi onları tanıyan insanlar mümkün deyir, getsin. Rasulullah sallallahu aleyhi ve sellem bir hədisdə buyurur, qardaşlar, hədisin isnadı zəifdir. Thələtətun lə yədxulun əl-cənnə. Üç kəs cənnətə girməyəcək. Mudminu xamrin, içki davamlı içən, və qati'u rahim, qohum əqrabı əlaqələrini kəsən, və musaddiqun bis sehir. Sehirbaza inananlar. Sehirə inananlar. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Hədis səhihdir. Musnad Əhməd ibn Hanbəldə, Sunan Əbu Davuda və ibn Məcədə gəlir. Hədisi Şeyx Albani Sahihül Cəmi kitabında səhihləşdirmişdir. İbn Məsud radiyalanhudan gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Ər-ruqa və təmaim və tivələ minə şirk. Ruqiyə etmək, göz muncuğu və yaxud da üstdən aslan belə, nə deyirlər onun adını? Nuska. Nuska? Duya. Duyadır, nədir belə? Üstdən asırlar, belə tikirlər, üç bucaq, dörd bucaq. Onu malın başından da asırlar, uşaqların üstündən da asırlar, maşından da asırlar, evin qabağından da asırlar. Fərqi yoxdur, bunlara tivələ deyirlər. Bu tivələlərdə, təmaim deyirlər, təmaimdə, tivələdə
Tivala nədir? Onu sehirbazlar eləyirlər, qardaşlar. Güya ərlə arvadın aralarını şirinləşdirirlər. Yəni, aralarını şirin eləyirlər, bunları mehriban eləyirlər. Şirinlik duası deyirlər bizdə, onu mollalar elə deyil. Şirinlik duası. Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, ruqya etmək də, o boğaza asılan şeylər də, əl-arvad arasında yazılan şirinlik duyası da, hamısı bunların şirkdir. Ruqya deyiləndə nəzərdə tutulan Quran və sünnədən kənar olan ruqya, yəni mənası bilinməyən sözlər görürsən, təmtəmə eləyirlər. O sehirbazların yanına girəndə görürsən, tüstü nəsə yandırırlar belə, ətir yandırırlar, ağaç yandırırlar, belə tüstüləndirirlər sehir etdikləri otağı belə, nə bilim, dırım-dırım sözlər danışırlar belə. Qəribə sözlər, səslər çıxardırlar belə. Hə? Gözlərimiz adını fırırlar, qulaqlarımız adını tərpədirlər belə. Əlində təsbih zad, fokus edirlər. Bu cür şeylər olunan ruqyalar haramdır. Kitab-ı sünnə ilə olmayan, Allahın adları ilə, sifətləri ilə olmayan ruqyalar, mənası bilinməyən şirk və küfür dolu ruqyalar nəzərdə tutulur bu hədisdə. Və o xatalardan biri də nədir, qardaşlar? Baxırsan ki, bəziləri maşınlarına tikən asırlar, tikən, ya göz muncuq asırlar, ya bəzilər görürsən, evinin qapısı var, böyük darvaza qapı, qapının girəcəyini gətir, at başı qoyur. At başının sümüyünü. At başının başın sümüyünü qoyur. Belə ağzı zadı, dişləri zadı belə görünür atın başının. Gətirir, ora nal qoyur, nal. Nal qoyur. Nal bilirsiniz, atın nalı. Ye eşşəyin nalı. Bəziləri ziqa qoyur. Ziqa. Bibar. Acı bibar. Ya maşından asır, ya evinə qoyur, ya dükkanının qabağından asır. Deyirsən ki, niyə belə eləyirsən bunu? Deyir, bunlar məni qoruyurlar pis adamların bəd nəzərlərindən. Atın al, sən nə qorusun ki? Atın ağının altında olan bir şeydir bu. Atın ayaqqabıda nal. Və üstəlik də bu orada paslanıb çürüyüb gedir. Tikən otdur, bunun at da yeri, camış da yeri, inək də yeri. Sən nə, kimin gözünü çıxartmalıdır ki bu? Bibardır, oradan asır. Yo, mən bunun üçün asmışam ki, baxanların gözünü bu acılasın. Acılıyar bu. Sən onu şorbaya töküb, sən onu yeməkdə yeyirsən bunu. Bu, Ömər ibn Xattab radiyalanının danışdığı gülməli hekayəyə bənziyir. Ömər ibn Xattab radiyalanına deyir ki, kasıb idim, pulum yox idi, baxdım ki, hamının evində büt var. Mənim də büt almağa imkanım yoxdur. Bütsüz də olmur, deyir, götürdüm, xurmanı yoğurdum, xamır kimi. Başladım ondan özümə büt düzəltməyə, büt. Başını tutdum, yumurladım belə, şarik kimi, belə qlopus. Bir dənə baş qayırdım belə, sonra bir dənə qarın qayırdım, qarın. Əllər taxdım, ağlar tapdım belə. Şaxta baba. Qardan adam tikən kimi. Belə bir şey. Götdüm deyib qoydum ora. Kin orta oldu. Acdım. Evdə yemək yoxdur. Tutdum deyib başını qopartdım, yedim. Sonra qolunu qopartdım, yedim. Ağını qopartdım, yedim. Baxdım ki, bu şey getdi bu. Yedim onu, qutardım. Bu həmən şeyə bənzir, qardaşlar. Sən ora asmaqla bibarı, acı bibarı, sonra götürüb onu yeyirsən. Bu, insanların bəd nəzərini qaytarar. Bu, savadsızlığın əlamətlərindəndir, qardaşlar. Ona görə, bəzilər var, heyvanın başına asır, uşağın döşünə asırlar, göz mücudur. Bunların hamısı şirkin növlərindəndir. O, qaldı tivalə, ər arvadı bir-birinə sevdirmək üçün, hansı ki, bunu cadukarlar eləyirlər, bu, batildən başqa bir şey deyil. Bu, nədən başqa bir şey deyil? Batildən başqa bir şey deyil. Qaldı, əgər ruqya etmək kitab-ı sünnə ilə olarsa, bunda sıxıntı yoxdur. Bunda sıxıntı yoxdur. Çünki Rasulullah sallallahu aleyhi və səlləm nəvələri Həsən və Hüseyn radiyallahu anhumanı ruqya edərdi.
onlara Peygamber sallallahu aleyhi ve sellem bu duanı okuyardı. U'izukuma bi kelimatillahi tammati min kulli şeytanin hamme min kulli şeytanin ve hamme ve min kulli aynin lamme. Burada Resulullah sallallahu aleyhi ve sellem insanların bed nezerinden, gözünün şerrinden ve şeytanların bed nezerinden onları Allah korumasını istemiştir. Kısa şekilde kardeşler, sehirbazlık haramdır. Ümmetin icmasıyla ekstrasens adını vazifesini taşımak şeriat elmiyle haramdır. Bunu eden insan küfür etmedikçe bu görevi de bu vazifede işlemesi, çalışması mümkün değil. Hatta iddia eləse ki bu adam din adamıdır, Kur'an'dan danışsa, hadisten danışsa neyini eləsin? Bildiğimiz odur ki bir kişinin cinlerle irtibatı veyahut da oturup geybden haber verdiğini iddia eləməsi Allah'ı ve onun Resulünü hakikaten inkar eləməsi mümkün değil. Hatta bazı çirkin əməllər etmese yine mümkün değil. Çünkü sehirbazların tövbe etmiş ekstrasenslerin biri açık aşkar televizyon vasıtasıyla çıkıp danıştı ki bazen bizlere iblis yani şeytan bizlere hile öğretirdi ki biz onları inandıra bilək. Ne inirdi? Deyirdi müştəri gəldiyi zaman bizə deyirdi ki geçkinən dəstəməzxanaya dəstəməz almış kim görsən sonra gəl güya namaz qılırsan sən müalicəyə başlamazdan qabaq. Deyir girirdim tuvaletə. Qardaşlar bunu demək məcburiyyətindəyəm. Düzdür. Bəlkə də bəziləri amma demək məcburiyyətindəyəm. Çünki bu adam belə danışır, mən də onun sözünü nəql edirəm. Deyir ki, üstümə ayaq yoluna su yoluna çıxırdım, üstümə. Su yoluna çıxarkən əlimi deyir yuyurdum. Nəcis elirdim deyir özümü. Üstümə tökülürdü deyir. Çünki onları bəzən şeytan əmr elir ki, özlərini nəcis eləsinlər. Deyir sonra qolumu başımı sulayırdım, üzümü zadımı belə su tökürdüm ki, güya mən dəstəməz almışam. Sonra gəlirdim deyir, zahirdə güya namaz qılıram, ruh eləyirəm, səcdə eləyirəm, lakin həqiqi mənada iblisə və şeytana baş əyirdim deyir. Və bununla deyir, insanları aldata bilirdim ki, güya bu din adamıdır. Allah Teala bizləri sehirbazların şərindən qorusun, amin. Fitnəsindən qorusun. Amin. Allah Teala'dan diləyirəm ki, bizləri və ailələrimizi və zürriyyətlərimizi iblisdən, şeytandan və onların hilələrindən Allah Teala qorusun. Amin. Bizləri iman əhlindən, tövhid əhlindən eləsin. Küfürdən, şirkdən Allah Teala bizləri uzaq eləsin. Amin. Və sallallahu aleyhi və səlləm, mübarik ələ nəbinə Muhammed və alə əlihi və sahbihi əcmə.